Biz qadınlara nə lazımdır? İpək kimi yumşaq, brilliant parlaqlığı olan saçlar, incə və sağlam vücud. Bəzən keyfiyyətsiz vasitələr bizi depressiyaya belə sala bilər. Bu anı yaşamamaq üçün bir məkana üst tutaq. Berlin, Alman brendlərinin topdan və pərakəndə satış mərkəzi. Bura əsl keyfiyyətin məkanıdır. Brend şampunlar, saç maskaları, balıq kürüsü və qızıl tərkibli üst kremləri, keçi südündən olan kosmetik vasitələr. Ətirli losyonlar sizə əsl xanımlığınızı yaşadacaq. Brend uşaq şampunları və kremləri isə körpələrinizin sağlamlığına təminatdır. Berlin, əsl Alman keyfiyyəti Bakıda.